Şagirdlər və abituriyentlər bildiyimiz kimi artıq qəbul imtahanları demək olar ki yekunlaşır. İkinci və üçüncü ixtisas qrupları üzrə qəbul imtahanları keçirildi. Amma yaxınlarda birinci, dördüncü qruplar üçün də imtahan təşkil olunacaq. Bu arada təbii ki bir çox şərt demək olar ki bütün abituriyentlərimizi maraqlandıran əsas məsələ keçid ballarıdır. Çünki bundan sonra artıq ixtisas seçimi mərhələsi başlayacaq. Hər ildə bildiyimiz kimi ixtisas seçimində biz bundan öncəki ildə formalaşmış keçid ballarına əsasən ixtisas seçirik biz. İndi qarşımda olan bu ballar keçən il, yəni 2022-ci ildə formalaşmış keçid ballarıdır. Bu abituriyent jurnalının ikinci buraxılışında bu il, yəni 2023-cü ildə çıxarılmış ikinci buraxılışında verilmişdir. Düzdür, bu ballar bizim kanalımızda yerləşdirilib, amma dedim bir daha ona baxaq. Deməli uşaqlar, 2023-cü il keçid balları deyərkən bizim qəsd etdiyimiz şey, yəni 2022-ci ildə, həmin ixtisas üzrə formalaşmış minimum keçid balıdır. Yəni məsələn fizika müəllimliyi, Bakı Dövlət Universiteti fizika müəllimliyi ixtisasını görürsünüzsə deyil. 389.2 bal. 390 bal deyək də təxminən. Elə deyil. Bu nə deməkdir? Yəni Bakı Dövlət Universiteti keçən il fizika müəllimliyi üzrə maksimum 100 yer ayırıbsa, eləmi? Ora qəbul olan ən son 100-cü şagird, 100-cü şagirdin balı bu nədir? Budur. 389.2. Yəni plan yeri tam dolub, ən son qəbul olan şəxsin balıdır. Yəni keçid balları bunun əsasında formalaşır. Onu ya DİMQ yazmır və yaxud da başqa bir qurum onu təyin eləmir. Ora həmin ixtisas üzrə qəbul olan şagirdin ən son qəbul olan şagirdin balıdır. Yəni onun əsasında formalaşır. Buna görə də hər ixtisas üzrə keçid balları dəyişə bilir. Yəni indi bu il keçid balları necə olacaq? Bunu təbii ki tam dəqiq deyə bilmirik biz. Sadəcə keçən ilə nisbətən bu il plan yerləri artacağı deyilir. Yəni 52.000-dən 60.000-ə qaldırılacağı deyilir və ən çox plan yeri 1-ci qrup üzrə artacaq. Və keçən il müsabiqədə iştirak edənlərlə bu ilki iştirak edənlər arasında müqayisəyə baxdıqda görürük ki, bu il ixtisas seçimi zamanı ən rahat 1-ci qrup olacağı deyilir. Çünki həm ən çox plan yerləri 1-ci qrup üzrə artır, həm də keçən ilə nisbətən bu il daha az şagird müsabiqədə iştirak edir 1-ci qruplar üzrə. Daha bu il ən çətin ikinci qrup kimi görsənir. İndi təbii ki bunu tam dəqiq deyə bilmərik, çünki hələ keçid, daha doğrusu şagirdlərin imtahan nəticələri açıqlanmayıb. Yəni ikinci, üçüncü qrup üzrə keçirilsə də imtahan nəticələri açıqlanmayıb və birinci, dördüncü qruplar isə hələ ümumilikdə imtahan verməyib. Bunların hamısı yekunlaşdıqdan sonra daha rahat statistika ortaya qoymaq olacaq və təbii ki Dövlət İmtahan Mərkəzi də bu barədə açıqlama verəcək və ixtisas seçimində sizin dəstək olmaq üçün məsləhət yerləri açılacaq. Hələ bildiyiniz kimi bunu edirlər. Yenə də tövsiyə olunur ki, bir uşaq məsələn 400 bal toplayıbsa, o mütləq şəkildə ixtisas seçimi zamanı ən azı 330-350-yə kimi ballar yazsın. Yəni müsabiqədən kənarda qalmaq istəmirsə. Yəni, birinci, ikinci yerlərə 450-460-dan yaza bilər. Məsələn, 450-460-dan yaza bilər. Amma orada verilən ən son xanalarda 350-330 ballıq, yəni buradakı 340 ballıq. Məsələn, 400 ball yığan şagird 10-cu yerə bu ixtisası yazsın ki, müsabiqədən kənarda qalmasın. Yəni, eminlə, məhz öz balı ətrafında yazmağı rahat olmaz. Ən azı 60 ball öz balından aşağı düşsün ki, birdən məsələ olar, keçid balları qalxar, kənarda qalmasın müsabiqədən. Amma ümumi olaraq gözlənilən odur ki, şagird sayı hər il artıb, düzdür, amma bu il artmasına rəğmən şagirdlərin nəticələri daha zəif olduğu deyilir.
O deməkdir ki, yuxarı ballar, yəni yuxarı ixtisaslı ballar, 600 ballıq, 550 ballıq, 650 ballıq ixtisasların keçidləri aşağı düşsün. Yəni 650 olan boyu 620 olsun, məsələn, bu gözlənilir. Amma aşağı yerlərdə 200-250 ballıq ixtisaslarda isə tam əksi olsun. Çünki aşağı bal yığan şagirdlərimiz çox olduğu üçün orada rəqabət daha çox olacağı gözlənilir. Bu baxımdan dediyimiz qaydanı icra etsələr daha yaxşı olar. Yəni 50-60 bal öz balından yuxarı və aşağı yazmaqla hətta yer varsa 100 bal aşağı yazarsansa ümumiyyətlə keçin müsabiqədən kənarda qalma ehtimalın çox az olar. Təbii ki, əgər o ixtisas üzrə oxumaq istəyirsinizsə, əgər oxumaq istəmirsinizsə mütləq şəkildə yazıb üstündə daxil olmanda bir mənası yoxdur. Yəni növbəti ilə hazırlaşmalısınız və yaxud da müsabiqədə iştirak etməlisiniz. Yəni bu sizin öz qərarınızdır. İndi ilk olaraq Bakı Dövlət üzrə, Bakı Dövlət Universiteti üzrə keçid olanlara baxırıq. Birinci qrupda plan yerləri artacaq. Dediyim kimi dövlət sifarişli yerlərin də sayı artacaq deyilir. Yəni bunu deyim açıqlama verib. Bundan sonra isə mənim hər hansı bir söz deməyə ehtiyac yoxdur. Siz burada keçid ballarını görürsünüz. Mən bunu yavaş-yavaş aşağı eləyirəm. Bunun PDF forması kanalımızda yerləşdirilib, amma bu videonun açıqlama hissəsində də mən bunu yerləşdirəcəm. Ki buradan rahat görmürsünüzsə, onu yükləyib baxa bilərsiniz. Yine Texniki Üniversitenin keçid ballarını görürük. Belə gör ki, yekunlaşır. Memarlıq Üniversitesi'ne yaklaşır. Memarlıq ve İnşaat Üniversitesi'nde ikinci grup üzere bakırıq. Tibb Üniversitesi. Yani yüksek ixtisaslı ballar bu il düşmesi gözlənilir. Aslında. Pedagoji Üniversitesi'nde birinci grup üzere keçid olanı görürsünüz. Burada ikinci, üçüncü gruplarda görsənir. İqtisad Universiteti bu il yeni plan yerləri açır. Beynəlxalq münasibətlər üzrə 3-cü qrupdan beynəlxalq münasibətlər üzrə qəbul elan edəcək. Yəni gördüyünüz kimi burada sosial işlər işi başlar, amma bu il beynəlxalq münasibətlər üzrə də qəbul elanı eləyəcək. Dediklərinə görə Dillər Universitetini görürük. Sonra Slavyan gəlir burada. Demək, statistikanı görmüşsünüz yəqin ki, bu il birinci, dördüncü qrupuza keçid qəbul imtahanlarında abituriyentlərin artısa 43%-ə yaxını 200 baldan aşağı nəticə toplayıb. Yəni, müsabiqədə iştirak edənlərin sayı keçən ilə nisbətən çox olması sizi qorxutmasın. Aşağı bal yığan şagirdlər çoxdur. İkinci və üçüncü ixtisas qruplarının nəticələri yəqin ki çox yaxın bir zamanda açıqlanacaq. Turizm ve Management Üniversitesi'ni gördük. Artık birinci ve dördüncü ses gruplarında imtihan veren şakitlerimiz bırakış vergelerini çap edebilirler. Ali Neft Məktəbi. Yüksək bal toplayan şagirdlərimizin çevrimli universitetidir. Bir qədər fərqli sistemdən keçirdi, amma çox potensiallı və gələcəyi olan yerdir. Burada oxuyan şagirdlərimiz daha rahat iş tapır və hətta daha yaxşı ixtisasa yiyələnmiş olan ingiliscəsi şərtdir. Təbii ki, Gəncə Dövlət Universitetini görürük.
Bildiyiniz kimi mötərizə çərçivəsində olan ballar dövlət sifarişli yerlərin ballarıdır. Sumqayıt Dövlət Universitetində məsələn fizika müəllimliyinə 261-dən qəbul olubdu. Ödəniş əsaslarla 431 isə dövlət sifarişli qəbul olanların ən son balıdır deməli. Mingəçevir Dövlət Universitetində rayonlarda olan universitetlərin keçid ballarını görürsünüz. Mən tez-tez gedirəm, çünki videonuz çox uzanmasın istəyirəm və təbii ki, PDF açıqlama hissəsində yerləşdiriləcək, bunu yükləyib orada tam şəkildə baxa bilərsiniz və yaxud da almışsınızsa 2023-cü ildə çıxmış buraxılış, abituriyent jurnalının ikinci buraxılışına baxa bilərsiniz. Ən sonlardadır. Gördüyünüz kimi də səhifəsi görsənir. Bakı Avrasiya Üniversitesi. Belə, yekunlaşdı. Belə, uşaqlar. Ümid edirəm ki, faydalı oldu. Yəni, balların qalxıb düşmə məsələsi tam real deyil, dəqiq deyil. Amma gözlənilir ki, yuxarı ballar düşsün. Yuxarı 600-650 ballı yerlərin keçid balları aşağı düşsün. Aşağı yerlərdə, yəni aşağı ballı yerlərdə, 200-250-300 ballı yerlərdə daha çox rəqabət olacağı üçün, çünki abituriyentlərin yüksək faizi aşağı neçə göstərib. Orada bal artımı gözlənilə bilər. Ona görə də yığdığınız bal ətrafında tam yazmayın. 300 bal toplamışsa 280-290-lıq yerlərdə yekunlaşmayın. Düşün biraz aşağı. Biraz aşağı düşün ki, müsabiqədən kənarda qalmayasınız. Belə. Ən rahat birinci qrup olacağı gözlənilir. Dediyim kimi, hər birinizi uğurlar. İndi imtihanlar yekunlaşdıqdan sonra ixtisas seçimi tarixləri açıqlanacaq Dövlət İmtihan Mərkəzi tərəfindən. O zamanlarda yeni bir məlumat əlimizdə olarsa, onu təbii ki, qısa videolar şəklində paylaşmağı unutmayacaq. Hər hansısa bir sualınız varsa, rəy bölməsinə yazarsınız. Plan yerlərinə aid məlumat veriləcək. Çünki abituriyent jurnalı bu vaxt buraxılışı olacaq. İxtisaslar üzrə keçən iki plan yerlərində, bu iki plan yerləri. Məsələn, əczacılıq ixtisası üzrə keçən 70 yer ayrılıb tibb universitetində. Amma bu il 80 yer ayrılacağı gözlənilir. Yəni 10 plan yeri artıb. Eləmi? Tibb bacısı ixtisası üzrə 40 yer ayrılmışdı keçən. Bu il 60 olacağı gözlənilir. Stomatologiya sahəsi üzrə keçən il 70 yer ayrılsa da bu il 105 yer ayrılacaq. Bu o demək ki 35 yer artıqdır. Plan yerlərinin artması ciddi bir üstünlükdür. Tibb sahəsi üzrə 550 yer keçən ayrılsa da bu il ümumi 600 yer ayrılacaq. Yəni 50 yer artmış olur. Mütləq şəkildə düzgün ixtisas seçimi eləməyimiz üçün bizim plan yerləri əlimizdə olmalıdır və bu təbii ki abituriyent jurnalında nəşr olunacaq. Hələ ki tam nəşr olmuyor. Biz sadəcə Tibb Universiteti üzrə plan yerlərinə bəzilərinə toxunduq. Çox sağ olun. Üzrlə səhvim, kənardan səs gəldiyi üçün. Belə, məncə yekunlaşdıraq. Hər hansısa bir sualınız varsa rəy bölməsində yazmaq unutmayın. Sağ olun, növbəti dərslərdə, izahlarda görüşərik.